Qardaş ölkədə lirə dollara nisbətdən 8 lirəyə qədər ucuzlaşıb. Asiya ticarət bazarlarındakı qonşu ölkənin valyutası 17% dəyərdən düşüb. Bu da martın əvvəlindən valyuta qarşısında əriyən lirə üçün son 20 ildə ən böyük cüt rəqəmli itki deməkdir. Nəzərə alsaq ki, Azərbaycanın xarici ticarət dövriyyəsində Türkiyə 12,30% ilə ikinci sırada qərarlaşıb. Ölkəyə məhsulların 14,15% məhz bu qonşumuzdan idxal edilir. Valyuta bazarındakı dalğalanmanın ticari təsirləri sual yaradır. Digər tərəfdən, Azərbaycan Mərkəzi Bankı məzənnə siyasətinə dollar və avronun daxil olduğu iki valyutalı səbət mexanizmi əsasında həyata keçirdiyindən lirə manat qarşısında da dəyərdən düşüb. Türkiyə valyuta bazarındakı kəskin dalğalanma Azərbaycana nə vəd edir? Əməkdaşımız suala cavab tapmağa çalışıb. Türkiyədə son 20 ayda 4-cü dəfə Mərkəzi Bank sədri postunda aparılan dəyişiklik valyuta bazarına, konkret olaraq lirəyə baha başa gəldi. Belə ki, Rəcəb Tayyib Ərdoğanın yüksək faiz qərarına qarşılıq Mərkəzi Bank sədrini istefaya göndərməsinin valyuta bazarında yaratdığı psixoloji təzyiq lirənin dolar qarşısında 2018-ci ildəki kəskin dəyər itkisini yenilədi. Bu dəfə 15 deyil, 17% ilə. Tənzimləyici qurumun rəhbərliyinə yüksək faiz siyasətinə qarşı olan Şahab Kavcıoğlunun gətirilməsi, valyutadakı volatilliyi səngitsə də, aparılacaq monetar siyasətin bazarlardakı şokları azaltmağa nə dərəcədə effektiv olacağı sual olaraq qalır. Bugün tekrardan Naci Abal görevden alınınca 6 Kasım öncesi daha düşük faizli politikalara tekrar geri dönüleceğine ilişkin piyasada bir beklenti olunca dolar da çok yukarı çıktı ve bunun yanında da borsa da bugün ciddi düşüş gösterdi. %10'luk bir düşüş var neredeyse. Dolar TL de cuma günü 7.20 ile kapatmıştık neredeyse. Şu anda 7.80 ile 8 arasında dalgalanıyor. Ekspertler bildirir ki, hazırda lirəni stabilleştirmenin yollarından biri sert kapital məhdudlaşdırılmasıdır ki, bazar buna hazır deyil. Məzənnəni qorumaq üçün Mərkəzi Bank və Maliyyə Nazirliyi sərbəst bazar iqtisadiyyatı qaydalarından müvəqqəti də olsa geri çəkilməyəcəklərini elan etməlidirlər. Lakin Mərkəzi Bankın yeni rəhbərinin açıqlamalarından belə görünür ki, əsas hədəf inflyasiyanı tənzimləmək olacaq. Ekspertler de indiki məqamda bunu real hesab etmirlər. Lirənin ucuzlaşması Türkiye'de inflasyonu artıracak. Hal-hazırda da bilir ki, inflasiya bu dəqiqə Türkiye iqtisadiyyatı için, Türkiye investisiyonu için en təhlükəli amildir. Hazır ki, hükümetin ve Mərkəzi Bankın siyaseti ucuz faizler ve iqtisadi artım yönümlü olacak. Bu da esas narahat edici məqam inflasiyanı kontrol altına alabilmemesi ile bağlı gözləntilərdir. Türkiye Mərkəzi Bankının müstəqil olmayan siyaseti investorları qorxudur, liranın məzənnəsinə mənfi təsir göstərən amil olarak kalır ve bu daha da gücləndi. Qonşu ölkənin valyutasındaki dəyər etkisinin Azərbaycanın xarici ticaret əməliyyatlarına təsirinə gəlincə, mütəxəssislər daha optimistdirlər. Azərbaycanda liranın ucuzlaşması idxal olunan məhsulların qiymətinin ucuzlaşmasına gətirib çıxaracaq. Ancaq eyni zamanda da bu Azərbaycanın idxalının artması deməkdir. Yəni iqtisadi baxımdan bu o qədər arzu olunan olmasa da, ancaq sosial baxımdan, qiymətlərin səviyyəsi baxımdan, çünki nəzərə alsaq ki, təkcə bu geyim, ərzaq məhsulları deyil, hep bir çox istehsal məhsullarımızla aksesuarları, hissələri Türkiyədən gəlir. Ya, bu baxımdan bu malların qiymətinin ucuzlaşması müşahidə olunacaq. Xatırladaq ki, Türkiyə Azərbaycanın ticarət dövriyyəsindən İtaliyadan sonra ikinci sırada yer alır. Xüsusilə idxalda əsas yer tutur. Ötən ay bu ölkədən 2,3 milyard dollar dəyərində məhsul alınıb. Leyla Rəhimli, Manaf Əzizli, ARB Xəbər.